Eğer biz özel şirketi, bizim arkamızda güclü adam durup, prezident bize, sen şikayet eylesin de bize hiç ne eyleyebilmez. Mene deyir ki, ben öz işçilerimi işleteceğim. Benim şikayetim Ramil Əsədovlandı. Ben bu günleri özümü bu benzinle... Kanalımıza müraciət edən Səbirabad rayon sakinləri Ahmet Fərzəliyev ve Oktay Nəsirov MKT MMC'nin karşısında etiraz ediblər. Onlar deyir ki, MKT MMC'nin müdürü Ramil Əsədov onları əsaslı səbəb olmadan işdən azad edib və onlarla işləmək istəmədiyini bildirib. Etirazçılardan biri benzinlə idarə qarşısında intihar edib özünü yandıracağını bildirib və buna səbəb MKT MMC'nin Səbirabad filialının müdürü Ramil Əsədovun olacağını deyib. Kanal 13 olarak karşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayetçilerin dilinden eşitik. Aziz Kanal 13 izleyicileri, hal-hazırda biz Səbirabad rayonu MKT Səbirabad filialının, yəni Pambıq filialının karşısındayıq. Burada iki şəxs Səbirabad sakini onları haqsız yerə işə qoymadıqlarını və eyni zamanda onlara pul borcu yazıldığını bildirirlər. Mən Fərzəliyev Amid Güloğlan oğlu. Bundan öncəki çıxışımda da bildirmişəm. Biraz ustadan danışın. Məni bu MKT MMC-nin müdiri Ramil Əsədov ölüm həddinə çatdırıb. Məni evimdə üzü qara qoyub, məni çörəyimdən eləyib. İşlətdiyim texnikanı əlimdən alıb. Mənə deyir ki, mən öz işçilərimi işlədəcəm. Mənim şikayətim Ramil Əsədovlandı. Məni o həddə çatdırıb ki, mən bu günləri özümü bu benzindən gəzdirirəm. Bunlar texnikanı əlimdən alıb, məni çörəksiz qoyub, məni o həddə çatdırıblar ki, mən bu benzini töşəm öz təfəmə, özümü məhv edəyim. Bəli, mənə hədə qorxu gəlir, məni qəbul etmir ki, dərdimi deyən məni şərriyib, böhtancıldır, iftiracıdır. Mən elədiyim şikayətləri, göstərdiyim səbəbləri əsasız tutun, məni şərriyib, məni bu günləri işimdən Ramil Əsədov edin. Bu günləri mən prezidentimdən kömək istəyirəm ki, bu cürlə məmurları vətəndaşa düşmən kimi baxan müdiriyyəti, dövlət işçilərin cəzalandırsın, bizi işimizə qaytarsın, biz çörəyimizi qazanaq. Biz başqa heç nə istəmirik. Keçən il buranın qanunu işçisi olmuşam, mənə maaş açılıb, kart verilib, mən buradan maaş almışam. Amma axırda məni yanacaq adıma yükləyərək məni şərriyiblər. Mənə deyir ki, sən yanacaq oğur reyb kombaydan satmışsan, normativi artıq çıxmışsan, 614 manatlıq yanacaq. 1 ton neçə litr eləyir, onda da yanacaq 60 köpüyə. Bu günlər mənim maaşımı verib, amma axırda məni şərləmək üçün, öz mənafiyin güdmək üçün, öz işçilərindən nə maddi maraq udur bilmirəm. Onları qəbul eləmək üçün məni şərləyib işimlənir. Siz, kimizdə eyni problem ikimizdə də. Kombayım açdı mən. Kombay açandan da sonra orada Allah'tılar mənim, mən qol çək bura, bunu belə yaz, elə yaz, elə yaz. Kim Allah'tı sizi? Həmin bu deyil, bu... Ramil Əsədov. Ramil Əsədov. Nə dediniz? Mən deyil ki, nə dedilər onu yazdım da. Bir gündə akadisi bunlar haqq öz tərəflərinə yazdırdılar. Bir gündə məni problemli işçi kimi işdən çıxardılar. Niyə? Hansı əsasa? Mənim nə günahım var idi? Siz qəbula girsiniz, qəbul eləmirlər. Qəbula girir, biz də qəbul eləmirlər. Niyə qəbul eləmir? Niyə xahişə adam qalmayıb göndərmir? Şəhid anasından belə xahişə göndərmir ki, ona heç kimi qəbul eləmir. Bu nədir? Belə şey olar. Bu özəl şirkət, belə özəl şirkət olmaz axı. Ramil Əsədova bildirirəm ki, sənin bu yalanları mən prezidentimə şikayət eləyəcəm. Mənə bildirir bunun baş ofisi də, Bakı şəhər baş ofisi də, Ramil Əsədov da mənə bildirir ki, biz özəl şirkətik. Prezident bizim işimizə qarışa bilməz. O özəl şirkət, bu özəl şirkət, onda biz erməni vətəndaşıyıq. Biz yəni prezident qarşılanmaz. Eğer biz özəl şirkətik, bizim arxamızda güclü adam durub, prezident bizə, sən şikayət eləsən də bizə heç nə eləyə bilməz. Bax, girək içəri, müsahibə götürək Ramil Əsədova. Mən... Sizi qəbul eləyəcəklər mi? Biz işten sonra. Ramil müəllim buradadır. İşimden elib. Mənim texnikamı alıb başkasına verir. Nə səbəblə verir? Gəlsin mənə göstərdiyi o MKT rəhbərliyinə verdiyi təqdimatı, yalancı təqdimatı. Gətirsin mənə versin, mən bir-bir aydınlıq gətirdim. Müəllim, siz kimsiz müəllim? Mühafizə xidməti. Öldürməyə gəlməmişik ki, gəlmişik prezidentimizə səsimizi çatdırırıq. Qoy deyək. Gəlsin, çıxsın bura, bizi qəbul edin. Qoy deyək.
Vətəndaş özünü burada intihar eləmək istəyir. Xahiş edirəm. Mənim ölümümə səbəb odur da, sən də onu. Bax görürsüz. Cənab prezident, bax budur. Arxayındılar. Özləri harasa arxayındı. Ramil Əsədov at oynadı. Sizlə görüşən kim idi hal-hazırda? Mənə deyir ki, mən Axranın mühafizə rəisiyəm. Biz nəyə niyə? Kimə deyə? Biz sözümüzü deməyə adam tapmıyor. Kimə deyə söz? Belədir ki, vur özü öldür də. Məni heç kim nəyə veribsə, məni işləsin, pulumu ki, borcun tutsun. Yanacaq bakları var. Onlar da düz vurmurlar. Dəfələrlə şikayətimizi bilir. Bu yanacaqlar düz vurur. Yanacaq doldurma müəssisələrinin hər biri artıq vurur yanacaq. Bunun yanacaq bakını, bunun pısta vurubsa 20 litr vurur. Nətər vurur bu? Ona görə də sizin ona görə də yanacaqlarımız artıq. Bəli, bu gün deyək ki, siz xəlbət yer işləmişsiniz, lev işləmişsiniz. Mən bunu işləmişdim. Mən bu gün gedib cinayətkar idimsə, problemli işləyirdimsə, məni vaxtında təqdimatımı yazıb işdən çıxardardı. Bu illəri gəlib öz işçiləri ilə nə alış-verişi var. Mən onun tam dəqiqini bilmirəm, amma mənə məlum olan odur ki, bu öz işçisini tələb eləyir, servizin, aqralizinqin, mexanizatorun qəbul eləmirsə, bunun maddi marağı var. Sürücü ilə arasında alış-verişi var ki, bu günləri mənə erməni vətəndaşı bilir, onu Azərbaycan vətəndaşı bilir. Hazırda MKT Sabirabad filialından heç bir əməkdaş çıxıb məsələyə aydınlıq gətirmədi. Və özünü mühafizə xidməti kimi təqdim edən şəxs bildirdi, gözlüyün ancaq gözləyməyimizə rəğmən heç kəs çıxmadı. Vətəndaş bildirir ki, əgər onun işinə bu qədər laqeyd yenə də yanaşılsa, o özünü yandıracağını qeyd edir.